Bakı Mühendislik Üniversitesi'nin ev sahipliği Fitoterapevtler İctimai Birliği Respublika Qadınlar Cəmiyyətinin birgə təşkilatçılığı ilə Qarabağda Ekoloji Terrora Son adlı elmi praktik konferans keçirilib. Dövlət himni səsləndirilməsi ilə başlayan tədbirdə vətən müharibəsi şəhidlərinin əziz xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Ardınca Qarabağ Nəma adlı video çağ nümayiş etdirilib. Konferansda açılış nitqi ilə çıxış edən Bakı Mühendislik Üniversitesi'nin rektoru Profesör Havar Məmmədov tədbirin həsr olunduğu mövzunun aktuallığına diqqət çəkib. Rektor Ermənistanın ölkəmizə qarşı təcavüzünün davam etdiyi 30 il müddətində işğal olmuş ərazilərdə təbii ehtiyatların qeyri-qanuni istismarın ekoloji faciələrə yol açdığını qeyd edib. Havar Məmmədov ermənilər tərəfindən Qarabağın flora və fənosunun məqsədli şəkildə məhv edilməsindən, torpaqlarımızın ciddi deqradasiyaya məruz qalmasından, eləcə də həmin ərazilərdə mövcud olan faydalı qazıntıların, şirin su resurslarının, meşə fondunun amansız formada talan olunmasından ətraflı danışıb. Vətən müharibəsində qazanılmış qələbədən dərhal sonra azad olunmuş ərazilərin bərpasına başlandığını deyən Havar Məmmədov, Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyevanın iştirakı ilə azad Qarabağımızda aparılan quruculuq işlərini və ekoloji tarazlığın bərpası üçün atılan addımları yaşıl enerji layihələrini xüsusi vurğulayıb. Tədbirin əhəmiyyətini qeyd edən Fitoterapevtlər İctimai Birliyinin sədri tibb elmləri doktoru Məlahət Qəhrəmanova Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarının təbiətinin zənginliyindən danışıb. O çıxışında bu təbii gözəlliklərin erməni vandallar tərəfindən qəsdən məhv edilməsi, bundan irəli gələn ekoloji fəlakətləri, həmin ərazilərin flora və faunasının işğaldan əvvəlki və mövcud vəziyyəti ilə bağlı məlumatları nəzərə çatdırıb. Əməkdar incəsənət xadimi Qarabağın flora və faunası layihəsinin ideya müəllifi Fəxriyə Xələfova işğal dövründə Qarabağda baş verən ekosidin yalnız Azərbaycan üçün deyil, ümumilikdə bəşəriyyət üçün ciddi faciələrə yol açdığını bildirib. Fəxriyə Xələfova işğal olunmuş ərazilərdə aparılan qeyri-qanuni fəaliyyəti onun meydana gətirdiyi ekoterrorun acı nəticələrini faktlarla diqqətə çatdırıb. Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkili Səbinə Əliyeva da mövzunun aktuallığını önə çəkərək ekozidin yalnız milli zəmində deyil, qlobal məkan üçün də ciddi təhlillər doğurduğunu bildirib. Ermənilər tərəfindən yürüdülən ekoloji terror siyasəti nəticəsində 30 il ərzində ölkəmizin təbiəti, biomüxtəlifliyi, flora və faunası, həmçinin su mənbələrinə vurulmuş zərbələrə toxunan ambusman, transsərhəd çay olan Oxçu çayın uzun illər Ermənistan ərazisində kəskin çirklənməyə məruz qaldığını, Cənubi Qafqazın ikinci böyük çayı olan Arazın və şirin su ehtiyatlarının qəsdən çirkləndiyini deyib. Ümumilikdə işğal altında olmuş ərazilərimizin ekologiyası, regionun ekosistemine ciddi zərər vurmaqla beynəlxalq səviyyədə ekoloji cinayət törədildiyini vurğulayan Səbinə Əliyeva, bütün bu faktlarla bağlı ombudsman aparatı tərəfindən beynəlxalq aləmin diqqətinə çatdırılması üçün geniş hesabat hazırlandığını bildirib. Millət vəkilləri Qədirə Paşayeva, İlham Məmmədov, Müşfiq Məmmədli, Milli Elmlər Akademiyası Coğrafiya İnstitutunun baş direktoru, Coğrafiya Elmləri doktoru Zakir Eminov çıxışlarında mövzunun önəmli və qloballığını vurğulayıblar. Çıxışlarda Qarabağdakı ekoloji terrorların yalnız bir ölkəyə qarşı deyil, ümumilikdə bəşəriyyətə qarşı yürüdülən siyasət olduğu bildirilib. Konfrans işğal zamanı Ermənistan tərəfindən törədilmiş ekoloji cinayətlərin acı nəticələrinin geniş müzakirəsi ilə davam edib.